Kardeş, kim istəyir bu siyahıya baxmaq? Produktu dövlət tərəfindən Sonra kim istəyir? Siyahını görmək istəyənlər. Kardeş, siyahını görmək istəyirlər və kimlər kimlərə verir də bu yardım? Müəllim, onu zəhmət olmasın. Gətirin qoyun hamı baxsın. Vətəndaş da iddia edir ki, ancaq öz qohumlarına, öz yaxınlarına icra hakimi ancaq produktu bəzisi deyir satmağa alırlar, bəzisi deyir vətəndaşlara çatmır. Vətəndaş çağırır, bunlar zəhmət olmasa özü təqdim edir. Nə qışqırırsınız? Vətəndaş çağırır, təqdim edir. Siz kimsiniz? Siyahı ilə vermişsiniz. Siyahı ilə. Kimə veribsiniz? Siyahını bilmək olar, xahiş edirik zəhmət. Niyə gizlindir? Gizlindir müəllim siyahı. Vətəndaşlar müraciət edir, kasıb təbəqədir və acından ölür. Başa düşdü, kimlərə veribsiniz? Bilmək olar. Buyur qardaş. Özür dilərim. Yardım Ranoslar kənd sakini Quliyev Elyar Eldaroğlu. Bəli. Heydər Əliyev fondundan yardım rayonuna deməli belə deyək də yardım paylanır Ostar kəndində. Biz də gəlmişik yardıma görə. Az təminatlı ailəyə heç bir yerdə işləmirik. Fəhlə işləyirdi, onu da qoymurlar evdən çölə çıxaq. Yəni hamı evdədir. Aha. Bizə də gəlmişik siyahı ilə yardım paylayırlar. Siyahını da bizə göstərmirlər kimlərin adı var. Deməli. Yardımı paylayırlar, bizə də yardım deyirlər, düşmür. Siyahidə adız yoxdur. Aha. Növbəti dəfə verəlik, bəhanələr eləyirlər, nə bilim nə. Növbəti dəfə də bəlkə biz acımızdan öləcək. Heç bir yerdə gəlirimiz yoxdur. Sosial yardım almırıq. 190 manat üçün müraciət elədik. 190 manat üçün müraciət elədik, qəbul eləmədilər. Sizə düşmür, aha, sizə verilmir. O da öz tərəflərindən ayrılır, özünkilərə ayrılır. Yaxın adamlarına. Yəni, bəli, yaxın qohum əqrabalarına verilir. Bizə də yardım vermirlər. Biz də müraciət edirik. Xamiyyə və Azərin iştirakı ilə paylanır bu yardımlar. Azər müəllimin kimdir Azər müəllim? Təyinat veriblər, o paylanır. Bax, bu Heydər Əliyev fondunu yardım edir. Mən sizə görsədim. Siyahıda kim var ki orada? Bu Heydər Əliyev fondu tərəfindən Mehriban xanımın təşəbbüsü ilə göndərilib. Əfsuslar olsun ki, Ostar kəndində 400 təsərrüfat var yaşayışda. Onlardan demək olar ki, az təminatlı ailələrə bu yardım paylanılmır. Az təminatlı ailələrə paylanılmır. Yəni bilmirik, təyinatı üzrə bunu Xamiyyə və Azər necə bölüşdürüb, hansı məsələ ilə bölüşdürüb, mən özüm danışmışam, bu mənim qardaşımdır. Bəli, bizə də verilmir. Heç cürə mümkün deyil, deyirlər vermirik. Sonra kimlər? Sizdən başqa sonra kimlərdir narazı olan? Gümüşov Balabəy Mirzəbəy olur. Ostar kənd sakinidir. Birinci qrup Əli Qarabağ veteranı. 9 övladım var. 9 övladıma bir dənə oğlumun birinə yardım gəlirdi. Birinə yardım gəlir. 2 dənə talihi küsmüş, evdə bədbəxt qayıtmış qızım var. Yoldaşım 65 yaşlı təqaüdçüdür. 232 manat buralı. 315 manat da, 335 manat da özüm maşallah. 5 övladım var, oğullarım var, 4 dənə qızım var. İkisi burada qeydiyyatdan, yardım rayonundan çıxıb. Biri Ağsudadır, biri Sumqayıt şəhərində yaşayır. Qalanları hamısı bu kətdə qeydiyyatdadır. 190 manatlıq üçün məlumatlar verilib, hələ heç bir xəbər yoxdur. Torpağı atırlar. Bizim əhalinin Sahil Babayev, Sosial Müdafiə Nazirliyi. Əgər kətdə 10 sot pay torpağı veribsə, nə üçün bu uşağın sirkiz, ümumi sosial yardım düzəltməyə, paytor bağını çıxarışın istəsin. Yardım verməyə çıxarış istəsin. O totlamalıdır, torpaq yeməlidir. Bu hansı vaxtdır? 2 aydır dövlətimiz, prezidentimiz sağ olsun. Bütün şəraitləri, bütün formalar, neçə milyonlarla pır ayırıbdır. Bəs bunu yerli təşkilat, qərargah rəhbərləri, rayondakılar, şəhər ətrafındakılar, niyə bunları düzgün bölmür? Şikayət yerli orqanlarından da bunlar bölünür. Prezidentimizin xəbəri yoxdur. Bu qədər pulları bıraxıb yenə bu məmurlar özləri üçün çıx daşılır. Bəlkə də sabah pasırqala dönəcək hansısa bir mağazında satılacaqdır. Bir dəqiqə üzr istəyirəm. Deyilənə görə neçə tonluq trailerlə gəlib bir produkt? Bu Heydər Əliyev fondu tərəfindən gələn pasırqalar. Mən bunu götürürəm əlimə, xahiş edirəm. Ay Mehriban xanım, bu yardımlar təyinatı üzrə paylanılmır. Təyinatı üzrə paylanılmır. Az təminatlı ailələrə bu yardımlar paylanılmır. Xahiş edirik Mehriban xanım. Siz çox sağ olun bu təşəbbüsü
yarattınız, regionlara payladınız yardım. Ama bu yardımlar təyinat üzrə paylanılmır. Xahiş edirik, yardım rayon icra hakimiyyətinin öz başınalığına son qoyasınız. Hələ və deyirəm mən, həqiqətən də, şəxsən bu sovetlikdə deyirik, 1-200 nəfər olmaq şərti ilə elə bir rayon icra aparatıdır. 4 dənə adamın gözünə şeytan görmür. Bizim ailədən, uşaqdan, familiyadan ora düşənlər hamısına minusa qoydu. Və niyə, nə qəsdi qərəzdir ilə var sizlə? Qəsdi qərəzdir, həqiqəti deyirik. Çünki... Yox, onların sizlə nə qəsdi qərəzdir var, onu niyə eləyirlər? Məsələn, seçki komissiyasında belə bir yolu, yol çəkilişindən niyə deyirsiniz? Haqqlarınızı tələb elədiklərinizə görə sizlə... Haqqları tələb eləyirik. 332 manat pensiyalan birinci qrup bəli, maşının odunu 500 manatdır. İcra hakimiyyəti ayın 6-sı yanvarda qazuz hazırdır. Başlayacaq işə. Nə oldu? Başlarına daş düşdü. Haçan gələcək? Mən qaza verim, mən dərmana verim, mən həkimə verim, mən nəvəmi dolandırım, mən kitab alım, mən hansını eləməliyəm də, mən uşaq böyütmüşəm də, can qoymuşam, 36 ildə dövlətdə ağır sənayədə işləmişəm. Və mən nə xeyrim var, mən burada, mən özümə demirəm, 8 dənə nəvəm var, açsızda oturum. Elə mənim pensiyamə gözüm deyilməlidir. Xahiş edirəm bunu Facebookda, prezidentə varlığına, hörmətli Mehriban xanımıza və Sosial Müdafiə Nazirliyinə. Dana dunanı verdi, yıxdı cəmatımız hükümətsin. Abrikon firması var. Gətdi qoca baladan kəsilmiş malları payladı cəmata. Mal indi 4 dəfə, 5 dəfə buğa alır. Doğuşdan yoxdur bunlar. Pılı yedi başqa firmalar, Gürcistanın firması. Cəmatımız burada. Bu nəyə 3000 verərdi, gedib balalı necə alardım da, indi sütün də yerdi nəvəm, balam dolanardı. Mən sosial bir prezidentimizdən çox razıyam. Gözəl təşəbbüs siyasətləri var, Mehriban xanım. Amma ətrafları heç nə. Mən narazı. Bütün rayon rəhbərləridir, nazirlərdir, bəzi qərarlardır, düzgün verilmir. Xahiş edirəm bu sözdə çatsın. Xahiş edirəm, bu barədə aidiyyəti bizim özümüzə də bir heç olmasa bir xəbər gəlsin. Bu da yaşadığımız kətdi ərazisinə bax. Hansı dövrdə yaşayır? Bu yardım rayon Ostar kəndinin ərazi nümayəndəsi. Bir dəqiqə görək bunlar...